Salam hörmətli izləyicilərim. Bugün sizə çox asan toxunan, çox da gözəl görünən, jaketə, jiletə, nə istəsəz toxuya bilən bir naxışdır. Bunu çimbilin üstünə qısa formada yığıram. 15-20 elmə. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 elmə də bəs eləyər. Buradan ipi düyünürəm. Elmələri cüt yığmışam. Cüt elmələrdir. Birinci sıranı ters toxuyuram, hamısını. Tərsimliləri bu yüzden götürürəm. Kim istəsə düz də toxuya bilər, eyni şey alınır. Mən belə götürürəm özümə sarı, ters toxuyuram. Bura düz üzüdür. Burada arxa üzdə, arxa üzdən yenə ters toxuyuram. Birinci ilməni toxumuram. Bütün ilmələr ters toxuyuram bu üzdən də. Üzdən də ters toxudum. İndi bura düz üzüdür. Düz üzdən indi bütün ilmələri düz toxuyuram. Axıra qədər düz toxuyuram. Arxa üzdən də hamısını ters. İndi düz üzdən birinci ilməni götürürəm. İkincini ters toxuyuram. Bir ilməni. Bu ilməni birinci ilmənin arxasından belə götürürəm. Birini artırıram. Sonra bu iki ilməni ikisini bir yerdə götürürəm. Yenə bir ters. Bu ilmənin, birinci ilmənin arxa tərəfindən götürürəm. Milin üstə birini götürüb artırıram. Sonra iki ilməni, ikisini bir yerdə. Yenə də birinci ilmənin arxasından götürdüm. Birini artırdım. İki ilməni, ikisini bir yerdə. Yenə ters toxudum, birinci ilmənin arxasından götürdüm, birini artırdım, iki ilməni ikisindən də bir yerdə çıxardım. Yenə bu biri
ters toxudum. Kənardakiləri ters toxuyuram. Çünki artıq da bir ilmə olmadığı için kənar tərəfə düşüb. Sıranı toxudum düz üzdən. İndi arxa üzdən. Bu yüzden ters toxudu olar mı? Bu yüzden düz toxuyuram. Bu artırdığım ilmələ toxuduğum ilmələr dikilmədən 3 ilmə eləmişdim. Bunu ters toxuyuram. İkisini. Bu biri artırdığımı götürürəm. Toxumuram. Bu aradaki bir dənə ters toxumuşdum. Odur. Bu yüzden düz toxuyuram. İndi bu ilmələrdə yenə ikisini ters toxuyuram. Bu artırdığım ilməni götürürəm. Bu da arada ters toxuduğum ilmədir bir ilmə. Yenə bu iki ilmədən üç ilmə eləmişdim. İkisini toxuyuram. Bu artırdığımı götürürəm. Yenə bu dərsi bu yüzden düz toxuyuram. Artırdığımı da götürürəm. Bu kənardakiləri də toxudum. İndi bu yüzden dərsləri toxudum. Bu artırdığımı yenə götürürəm ilə. Bu yüzden bunları ters toxuyuram. Sonra bu artırdığım ilməni götürüb üstündən keçirdirəm. Yenə burada 2 ilmə qaldı. Tərsi elə tərs toxuyuram. Yenə bu artırdığımı götürdüm, toxumadım. Bunları 2 ilməni tərs toxudum. Bu artırdığımı üstündən keçirdim bu isə. Bunu götürdüm. 2 ilməni ters toxuyuram. Bu artırdığım ilməni 3-cü ilməni keçirdirəm üstdən. Bu formada naxış alınır. 2 ilmə yenə yerində olduğu kimi qalır. Arxa üzdən yenə hamısını ters toxuyuram. Yenə bu ucdan düz toxuyuram. Arxa üzdən yenə bir sıra ters toxuyuram.
İlmeler yine hamısını düz dokudum. Bu aranı işte söz iki cariye yine artırı da bilersiniz. Yani altı cergeden ben dört cergeledim. İndi yine buradan ilmeğini bir ters götürürüm. Bu ilmeğin arkasından götürdüm. Birini artırıp iki ilmeğin içinden çıkardım. Yine birini ters götürürüm. Bu birinci ilmeğin arka tarafından çıkardım. Bir üstü alıp iki ilmeğin içinden. İki ilmeden üç ilmeğe ele gelir. Yine bir ters. İki ilmeğin içinden çıkardım. Düz ilmeleri düz dokudum. Bu artırdığım ilmelerin ikisini dokuyorum. Bu artırdığımı götürürüm. Yine bu iki ilme dokuduklarımı dokuyorum. Artırdığımı götürürüm. Aradaki biri düz idi. Bunu da sahiledim. Bu düz idi. Aradaki ilmedi. Bir ilme. Bu ikisini ters dokuyorum. Bunu götürürüm. Bu arada olan ilmeler bu bir. Bu yüzden tersti. Bu yüzden düz dokuyorum. Bu iki ilmeğini dokudum. Artırdığımı götürdüm. Yine bu ilmeğini düz dokudum. İki ilmeğini ters dokuyorum. Artırdığımı götürürüm. Bu da bu yüzden tersti, bu yüzden düz. Böyle. İndi düz yüzden yine evvelki kimi tersi dokudum. Bu artırdı dokudu, götürdüğümü yine götürüyorum. Bu ilmeleri ters dokuyorum. Bu artırdığımı bu iki ilmenin üstünden geçirdim bu yüzden. Ters yine tersti. Yine bunu götürüyorum. Bu ilmeleri ters dokuyorum. Bu artırdığımı bu iki ilmenin üstünden geçirdim bu yüzden. İlmelerin sayı yine 2 kalır. Arka yüzden yine hamsını ters dokuyorum. Yine 4 sıra ters dokuyup hemen nakış yine tekrarlanır. Böyle bir nakşa alınır. Bu yine 4 sıra tekrarlanır. Yine hemen nakşı dokuyorum.
Sağ olun. Gelin videomda görüşene kadar.